Uşaqların dəvətinə həvəslə razı oldu. Çünki böyük muğam ustası illərin arxasında qalan unudulmaz uşaqlıq xatirələrini səsləmək, o xatirələrin şirinliyini yenidən yaşamaq istəyirdi. Baxışlarından da hiss olunurdu ki, bu möcüzənin baş verəcəyinə o ürəkdən inanır. Sevimli sənətkarımız Alim Qasımov həmin xatirələrin işığında hansı duyğuları yaşayacaqdı? Səbirsiz uşaq baxışları əyləncə mərkəzində onun yolunu gözləyirdi. Koşuyormuşum sizi, əyləşin. Maşallah, maşallah. Nə qəşə giymiş. Mən uşaqda mənə harası aparırdılar. Mən bir dən köhnə tapmadım giyməyə. Bir dən uzun köhnə tapdılar, dədəmin idi, kimin idi. Giyindim, qolun qatlıya, qatlıya. Orada festival idi. Sonra getdim, orada da bir muğamat oxudum. Deyirlər, yox, uşaq mahnısı lazımdır. Deyirəm, uşaq mahnısı bilmirəm, muğamat deyirəm. Cəmağa biraz gülüşdü mənə, çıxdım, getdim, ağlaya-ağlaya. İndi maşallah zaman dəyişir. Mən tarif edirəm. Tarif öyrənirsən? Sən neynirsən? Mən muğam çox istəyirəm, ona görə də muğam öyrənirəm. Neçə yaşın var? Mən 9. 9. Laf yaxşı. Adınız nədir? Pərvin. Mənim adım Aydan. Aydan, haa. İndi sizin adınızı mən inşallah siz böyük bir məşhur adam olandan sonra əzbərləyəcəm. Çünki mən ad yadımda qalmış. Harada oxuyorsun? Sarayev adına Aspeş Nömrəli musiqi məktəbində oxuyuram. Sən? Mən də Bülbül adına orta ixtisas musiqi məktəbində oxuyuram. 8-ci sinif tələbəsiyəm. Halal olsun sizə. Özümə deyinirdim ki, mən uşaq hara, mən hara. Amma gördüm sizi, yaxın ki, bu da mənim yadımda bir xatirə qalacaq. Necə ki, sizin yadınıza qalacaq inşallah. Alim müəllim, uşaqlıq illərinizdən nələr yadınızda qalır? Yəni bizim uşaqlığımızda sizin uşaqlığınız kimi hər şey ovcumuzda döyüldü. Bizim fərqimiz ondadır. Arzular, istəklər bir-birinə oxşaya bilər. Biz onda qəşəy bir dürüməc tapanda, qəşəy bir yemək tapanda o qədər sevinirdik ki, doğunca şirin çay verəndə bizə sevinirdik. İndi mənim nəvələrimi mən bilmərim neylə sevindirir. Gələ olarsın o baharlı maşını alım gətirim, 2 gün sevindirsin. Siz razı olarsınız ki, sizi hansısa bir konsertdə müşahid edin. Sən? Yaşı olmur. O, yəni o, bəlkəmdə mənə şərəf gətirə bilər. İndi baxır necə, əhval ruhiyyədən çıxmamaq şərti ilə o daha da şərəf gətirir. Elə oxumaq özü də çox maraqlı olar. Maşallah, buna qarra. Maşallah, maşallah.
Basra al gülüne ören ağya kimi ayırma her aşık olan bülbül şeyda kimi ayırmaz ey sağla sağ ol. Sen müəllimi kimdi? Aslan Məhərrəmov. Bülbül adına ortaq sevmişdi. Sənin konsert vermək olar. Konsert yox, bir nömrə oxumaq olar qəşək. Siz orta məktəbə gedəndə birinci növbədə oxurdunuz yoxsa ikinci? Yox, səhər-səhər gedirdik biz. Çitdən bizim sumkamız idi, tikirdilər belə parçadan. Orada çernil qabı var idi. Qoyurduq ora. Problem biz o yazırdıq. Müəllim çıxırdı oradan zəngi belə vururdu. Biz də eşidirdik, cümürdük məktəbə. Sonra biz də az adamlar, müəllim də otururdu peçin yanında, çörək qızdırırdı. Biz də belə ki, baxırıq. Şəkəşə yeyirdi, axırıncı hindiyəcə yazmadı. Axırıncı dişlərimi də doldururdu ağzına, orada şirdə işlə yeyirdi, kağızda belə bürürdü. Haradan dişdi yadım, ha? Yəni elə bir günlərimiz ki, olub bizim. Dərslərinizi necə oxumusunuz? Dərslərimi yalan demərəm, yəni 3. Mən çünki biraz ədəbiyyatda ki, bir Azərbaycan dilində ki, mənə yaxşı şeir düşürdü, o şeiri əzbərirdim, 4-5 alırdım, 5 alırdım da, o sevirdim onu. Sonra müəllimlər çıxardırdı mənə bir-iki kəlmə orada zümzüm eləyirdim, onun hörmətinə bir üçdən zaddan yazırdılar. Yəni, belə də, demək olaraq pis oxumuşum. Çünki özüm bilə-bilə oxumamışam. Çünki biraz o zehin yaddaşı bizdə elə ailəli zən yaxşı döyür. Elə də var ki, məsələn, uşaq var, oxuyur dərsi, yadında qalır. Kimi ki, yaddaşı yaxşıdır, gələ onu əldən bıraxmasın. İndi yaddaşı olmayan da yaxşı bir sənət tapsın özünə. Valideyni gələk onu bir yönləndirsin. Mənə elmlə yükləsəyirlər, mən heç nə öyrənməyəcəm. Ona görə bizim qismətimiz belə gəldi. Axırın gəldi, İngilvarı budur, xanında oldu. Uşaqlıq illərimizdə ən çox xoşladığınız mahnı, muğam və ya kimlərə qulaq asırdınız və həzz alırdınız? Biz çox radioya qulaq asırdıq. Səhər-səhər ki, atam, anam işə gedirdi. Onlar duran kimi altıda radio açırdı, orada aşıq havalar verirdilər. Gözəl musiqilər verirdilər. Sonra bir də bizdə o yeşə plastinkalar vardı, onları qoyurdular, aşıqlar qulaq asırdılar. Babam Mirzəyevin sən getdin, elə bir dünya boşaldı, harada olsun gələrəm, onu əzbərləmişdim. Rövşən Beçətin gəl, inad etmə, böylə, sevimli dilbərim. Orada yaxşı bir qəşər ləhçə ilə muğam oxuyur, onu əzbərləmişdim. Teymur Mustafayevin Ey Sarvan, Aili Gecə, Sərin Külək. Ali müəllim, uşaq vaxtı hansı oyunları oynuyordunuz, yadınızda qalıb heç? Bizim dövrümüzdə belə oyunlar yox idi, biz oynayırdıq kiləri, kəğri kiləyirdik onu. Sonra nə biləm, ənzəli, nə biləm, cürbəcəli oyunlar, taxtadan, tabancadan, atdan belə vururduq, yıxırırdıq. O üçün mənə oyunlar çıxardırdı burada, neyini, heç nə yoxdur. Amma elə o dövrün əyləncəsi mənə gəlir ki, uşağı daha yaxşı yetişdirir, nəinki indi böyüklərin. Demək olar, bunlar hamısı böyüklərin işidir. Ona görə mənə belə yəni ki, uşaqlaşmaq lazımdır. Ali müəllim, balaca vaxtı bayramları necə keçirdiniz? Qurban bayramımız gələndə, Noruz bayramı gələndə, o uşaqlardakı sevinci, valla onu ancaq gərək rejissor ola, onu vəsf edə televiziyaya çəkək ki, bilindiki uşaqlar görə. Yəni o bir-iki filmlərimizdə var bizim, ilində bir dəfə görürdük ki, o gözəl süfrə, şamlar, yadıma gəlmək var deyə yoxdur. Amma da yalandan qoz, fındıq, ilgidə, onları ildə bir dəfə görərdiniz. Ali müəllim, sizin öz uşaq vaxtınızda çox belə, nə tədim, çox dostlarınız var idi? Dost deyəndə ki, uşağın dostu olmur, amma onlarla oynadığım insanlar çox idi. Çünki o vaxtı biz bilmirdik ki, dostduq. Çünki çıxırdıq həyata, kim var oynayırdıqlarla. Futbol oynayırdıq, elə yaxşı futbol oynamırdım.
Kaçırdık ora bura. Hem de bizim o vakti heyvanatımız vardı. Ben heyvanat otarmışam, koyun otarmışam, nahra gelmişim, ot yığırdık, onlara yem verirdik, süt sağırdık. İşlemek lazımdır. Zahmet insanı çok uzaldır. Siz mektupta okuyunca hiç derslere geçkirdiniz? Geçkirdim deyende ki, menele gelir ki, o tehdit uşaqlar olur ki, mektebe can atsın. Düzü sözü için ben mektebe gitmek istemirdim ama daha indi özde de kalsaydım işlerecekler beni. Onun korkusundan biter, ağlaya çıkıp gidiyordu da dersin. Alim Məlim, uşaqlıq dostlarınızla hiç görüşüb uşaqlıq xatirələrinizi yad edirsiniz. 8-ci sinifdə cəm bir yerdə oxuduğum xanımla evləndiyimə görə elə tələbə yoldaşları ilə mənim elə hər gün öyümdədir. İndi sən Anacan mahnısını oxuyuram. Muğamat hələ keçmirsən də? Yox, hələ muğam keçməmişəm. Bir dakika. Sen tut Seyyah'ı. Anacan barımı kal eylemişem ben. Eyle. Mekim eyle. Anacan barımı kal eylemişem ben. Ay sağ ol. Gözlerimi giriyan eylemişem ben. Gözlerimi giriyan eylemişem ben. Soram. Anacan ağrın alım, anacan başına dönüm, koy dolanım ben. Mənim öz sevgilimə heyran olum ben. Maşallah, halal olsun sənə. Həh, sən nələr keçmişsən? Mən Bayatkürt muğamını oxuyabilirim. Başqa mahnıları oxuyabilirim. Elə Bayatkürt, həmən sol tut. Yok. Ay daray daray daray. Ray daray daray. Dan dan dan. Kobra havasını versene. Ray daray. Üzüm üzüm elə sol. Maşallah maşallah. Tələsin. Gele görün. Yok tarafım. Yar, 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 yaxşı, əla. Sən? Bayçıraz oxumaq istəyirəm. Yaxşı. Yaxşı, Bayçıraz çalında bir çıxan. Sən də şeyə köklənirsən, hə? Yox, elə notu verərsən, bir ağız oxuyacaq onu sən. Sen özün kim elə? Reydən eyləmişəm mən bu əhdi tarım ilə ayəm ayanəm alnəm ayan. Reydən eyləmişəm
eləmişəm mən bu əhdi tarım iləyək günün keçəydi həmişə anazı yarım iləyək vəfalı bülbül yəyəm vəfalı bülbül yəyəm bir gülüzü cananı yəyəm inanmışam anaya Sənin sözün dəyişir də, o biraz çox güzel eləmək olar. Alim müəllim, uşaqlıq illəri niyə unudulmuş? Ən tez yada düşən anlar, günlər onlar olmuş. Ona görə o həm əzizdir, həm gözəldir. İndi ki, gör bu cürnəki rahatlıqdır, o dör əksinə idi. Yeni bir şey görəndə sevinirdim, çünki maraqlı idi. Kimin televizor var, ona gedirdik. Daha o adam da yazıq heçsən demirdi. Oturduq, elə uşaq idi. O da yarısında yatırdıq. Sonra kino qutarın olsa deyirdi, abla, durun, gelin mövizdə. Yəni, o eləsi günlər görmüşük. Bizim televizorimiz laf çox gec olur. Süzər bağı yar gələr əzər bağı gözüm Eylə dərdimə çaraqız, ay qaşı gözü qaraqız Tellərin niyan qaraqız, ay qaşı gözü qaraqız Eylə dərdimə çaraqız, ey qaşı gözü qaraqız Mən aşıqəm halına, üzə qoşa xalına Aylarım yan qara qız, ay qaşı gözü qara qız, eylə dərdimə çaraqız, ay qaşı gözü qara qız. Aylarım yan qara qız, ay qaşı gözü qara qız, eylə dərdimə çaraqız, ay qaşı gözü yan qara qız, ay qaşı gözü qara qız, eylə dərdimə çaraqız. Ayqaşı gözü qaraqız, tellərini yan qaraqız, ayqaşı gözü qaraqız, Abala, sən gəl bura görək, sən söhbət elə mənə, görəm haradan gəlmişsən. Sən bu, biz indi bu verişi aparırdıq, bunlarla görüş qoymuşuq. Sən də maşallah göydən mələk kimi gəldin, uçdun, düşdün bura. Adın nədir? Səkinə xanım. Səkinə xanım, maşallah, maşallah. Sən nə öyrənirsən, nə oxuyursan? Muğam oxuyursan sən, neçə yaşın var? 9 yaşın var, sən 9? 9. Bu da 9-dur. Səkinə xanım? Bəli. Nə muğam oxuyursan sən? Şahnazı. Ay, yaxşı görüyor. Ay, neyini, sən şahnazı... Bir de sən ne bilirsən? Vallahi mən səndən qorxdum. Bayat gedir qanunlar gedirəm. Müzə, sen nətər örgəmirsən sən? Kim örgəzirsən? Qasım bəy. Bu nətər örgəzir bu cəmaat uşaqları? Çıxam, müzə, sen eləyə edilərsən? Fanı tut, fanı. Mən özüyüm bir surət pərastanım. Mənə bir bana ilə sığıyam.
Maşallah. Doyma, məxmur eməstəm üçün. Bu salvat neyləsin? İndi ləni ver. Ha, çok perişan ayağım. Yok, yok, oraya düşmedi ha. Çok perişan ayağım. Dağıtmış aklı huşaya zülfü yayar. Çok perişan ayağım. Evet. Yaxşı, əli oxudun, sənə 5. Biz birbirimizi başa düşmədik. Çünki mən müxalifdə dedim ki, sən müxalifin sözünü oxudun. İndi müxalifdə sonra rəng salınır, sonra seyyəhə keçirsən. Orada hansı söz oxuyursan? Mən mayətdən. Hə, mayə mən istəmədim də boğazın içərisində. İndi zildə oxuyursan, orada nə söz oxuyursan? Zildə oxunmur ki. Yox, zildə oxunur da mayədə ki. Biri var ki, deyir sən, aşıqa yamal, düşürsən oraya, düz deyil. Aysa, indi zildə nə deyirsən? Yaramanım. Orada nə oxuyursan? Hə, oraya gedməm sən, hə? Hansı xam, hansı bilirsən? Səmin şamala gözünə. Axçalada, gül gələk, axçalada, gül gələk. Deyən görə harada oxuyayım? Nə muğam üstündə bu? Şeyhinin şahmat muğamıdır. Çürdüdən sonra bu. Ay, şahəni deyəm deyə. Fanı tut. Yaxşı deyən, tut da onu, şahit ol. Maşallah, bugünkü verilişimiz sənlə bitdi. İndi isə mən sizdən xaric edirəm ki, mənimlə bir şəkil çəkəsiniz. Mən qocalıb gedəndən sonra o şəkil siz, bir də məndən çox yaşadacaqsınız. İndi isə yaxın durun.